Burada Laçının Qarğışlaq kəndidir, kənd qəbiristanlığıdır. Gördüyünüz bu qəbirlər bizim Laçın cəmaatının qəbirləridir. Süleymanov Abdurrahman İbrahimoğlu 1939 təvəllüd, 1984-də dünyasını dəyişib, oğlundan yadigar. Daha bir qəbir var yaxınlıqda. Burada. Səfərov. Kimdirsə yaxşı oxunmur. Səfərov. Burada bu, bu 68-ci. Hə. 68-ci. Qardaşlarla gəlmişik, qəbirstanlığa fatihə verdik ölənlərimizə. Allah rəhmət eləsin hər birisinə. İllərdir bu qəbirlər yad olunmur. Şükür ki, Allah bizə qismət elədi. Şirinova Minə İsa qızı. 1936 təvəllüddü, 1970-ci ildə dünyasını dəyişib. Şirinova Minə İsa qızı.